Ermənistanda siyasi böhran günü gündən dərinləşir. Seçki yaxınlaşdıqca cəmiyyətdə qeyri-müəyyənlik də artır. Müxalifət time-out götürür, hakimiyyət isə parçalanma və daxili çəkişmələr içərisindədir. Siyasi partiyaların əksəriyyətinin seçkilərdə iştirak can atması vəziyyəti daha da qəlizləşdirir. Məsələn, eks-prezident Levon Terpetrasyanın partiyasının seçkilərdə iştirak etmək üçün hərəkətə keçdiyi barədə xəbərlər yayılıb. Belə ki, Sputnik Ermənistanın yazdığına görə seçkilərə hazırlıq məqsədi ilə Erməni Milli Konqresi partiyası mayın 1-də qurultay keçirəcək. Məlumata görə qurultayda Erməni Milli Konqresi partiyası növbədən kənar parlament seçkilərində iştirak edib etməyəcəyini müəyyənləşdirəcək. Əgər fors major hal baş verməzsə, böyük ehtimalla Terpetrasyanın partiyası seçkilərdə müstəqil şəkildə iştirak edəcək. Yerli mətbuat Paşinyanın istefasına çalışan Vətənin Xilası naminə hərəkatın fəaliyyətində də dəyişiklik nəzərə çarptığını yazır. Daxili ziddiyyətlərlə üzləşən müxalifət regionlarda nəzərdə tutulan aksiyaları təxirə salıb. Seçki qabağı vəziyyət hakim komandada da parçalanma və qarşı durma yaradıb. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə çıxış edərkən eks-prezident Levon Terpetrasyanı xainlikdə ittiham edib. O deyib ki, hələ 2018-ci ildə Petrasyan ona Qarabağda torpaqları geri qaytarmağı təklif edib. Birinci prezidentin 2018-ci ilin iyulunda mənimlə görüşündə dedikləri sirri açacağım. Stat gətirirəm. Torpaqları artıq verməlisən. Nəyin qarşılığında? Nəyə necə? Hər halda eks-prezidentin həmin gün formalaşmış təsəvvürü bu çərçivədən kənara çıxmırdı. Qalan digər şeylər qiymətləndirmə mövzusudur, deyə Paşinyan qeyd edib. Politoloq Eldar Namazov hazırda Ermənistanda seçki öncəsi mühit olduğu üçün heç kəsin təsadüfi fikir söyləmədiyini deyir. Hər şey ölçülüb bu seçkilərə. Səs qazanmaq, rəqib üstələmək. Bu mənada Paşinyanın da Levon Terpetrasyan haqqında dediklərini məhz seçki qabağı rəqabətlə mən bağlayıram. Niyə? Faktik olaraq Paşinyan Terpetrasyanı vurdu. Özür çox ciddi vurdu. Faktik olaraq satdı. Öz aralarında olan söhbəti açdı və işarə vurdu üçün Terpetrasyan satqındı. Niyə? Paşinyanın ən böyük deməli, əleyhdarı, Paşinyana ən böyük təhlükə yaradan adamlar, onu bütün günü qınayan adamlar başqa adamlardır. Köçərənin dəstəsidir, Sarkisyanın dəstəsidir, başqaları da. Söhbət ondan gedir ki, bu seçki qabağı mühitdə siyasətçilər ölçürlər. Kim məndən səs oğraya bilər, kim məndən səs apara bilər, kim apara bilməz. Öz rəqiblərindən bağlı. Və Levon Terpetrasyanla Paşinyanın elektoratları bir-birlərinə çox yaxın. İctimai rəydə ümumiyyətlə Ermənistanda deyirlər ki, Paşinyan Terpetrasyanın deməli yetirməsidir. Onun tələbəsidir. Və qabaqdan gələn seçkilərdə də Paşinyan əvvəlki seçkilərə nisbətən o səsləri itirəcək, ancaq ümid edir ki, qalib gələcək. Və indi söhbət ondan gedir ki, parlamentdə Paşinyan üstünlük təşkil edəcəkmi? 50 üstə gəl bir mandatı, yoxsa yox. Əvvəlki qədər çox olmayacaq, ancaq 50 üstə gəl bir mandatı Paşinyan almaq istəyir. Bu mənədə Paşinyan üçün hər 1%, 2% səs də vacibdir. Və ondan səs oğraya biləcək, onun elektoratdan yaxın olan siyasətçi Levon Terpetrasyandır. Ona görə də Paşinyan hər şeyi ölçüb biçib, məhz Levon Terpetrasyanı, bax bu çox sərt şəkildə, indi ictimai rəydə vurur ki, bir adam da gəlib ona səs verməz. İravanda isə etiraz aksiyaları davam edir. Belə ki, müharibədə itkin düşənlərin yaxınları bir neçə gün Müdafiə Nazirliyinin binasını mühasirədə saxladıqdan sonra heç bir nəticə əldə etməyərək hökumət binasına üst tutublar. Göründüyü kimi məğlub Ermənistanda qeyri-müəyyənlik hökm sürür. Böhran günü-gündən dərinləşir və bu vəziyyətin nə zamana qədər davam edəcəyi məlum deyil.